Rəhmət eləsin. Bütün dünyasını dəyişənlərə, sənətkarlarımıza, ümumi dünyasını dəyişənlərə inşallah. Mən Vüqar qardaşımız haqqında yazmışdım bir şeir. İndi dinləyiblər, indi Sabirabaddan zəng edir. Sabirabaddan bizim qardaşımız. Bəli. Dedi, mən səsləndirərəm. Allah Taala bütün Vüqar sevənlərə səbir versin inşallah. Buyur əzizim, buyur eşidək sən. Zəhmət olmasın. Vüqar öz qəzəllərində bir fərəh bilərdi dərdi. Vüqar öz qəzəllərində bir fərəh bilərdi dərdi. Və hər üzvü nəhli beytin yad edərdi fərdi-fərdi. O ağam Əli deyərdi, o ağam Hüseyn deyərdi. Ölümü ilə dəvət aldı, üzü eşqə sarı getdi. Hər uzun vüqarı getdi, hər uzun vüqarı getdi. Kaş özün də evlənərdin, biz otuqda səs salardıq. Eşidərdik oğlun oldu, o xəbərlə şad olardıq. Vüqarın ətrini barı, biz o körpədən alardıq. Çox eyif, nə bir nişan var, nə də yadigarı getdi. Ər uzun vüqarı getdi, ər uzun vüqarı getdi. Vüqar öz sevənləri ilə gözəl eyliyərdi rəftar. Eşidəndə zövq alardı sözün aydının xiridar. Biri xırdalanlı aydın, biri kəbləyi idi İlqar. Biri sənətin nidası, biri şah damarı getdi. Ər uzun vüqarı getdi, Allah rəhmət eləsin.